Azərbaycan ähm um, has a owner. Azərbaycana COVID-19-a sahiblik edən ölkə olmaq şərəfi nəsib olmuşdu. Keçən ilin dekabrında qərar qəbul olunan kimi biz dərhal yalnız bir səbəbdən müxtəlif QYT-lər və media təşkilatlarının hücumuna məruz qaldıq. Çünki bizim neftimiz var və bu bizim ən böyük nöqsanımız hesab olunmuşdu. Baxmayaraq ki, qeyd etdiyim kimi bu qüsur deyil, Allahdan bir hədiyyədir. Lakin bizə hücum edərək dedilər ki, necə ola bilər? Qazıntı yanacağı ilə zəngin olan bir ölkə kupa ev sahibliyi edə bilər. Gəlin bu məsələyə başqa bir bucaq altında baxaq. Bəli, bizim kifayət qədər neftimiz, kifayət qədər qazımız var. Biz növbəti yüz illərinə bərpa olunan enerji resursları olmadan yaşaya bilərik. Bizim bütün ehtiyatlarımız təsdiq edilib və hər kəs bunu bilir. Lakin iqlim dəyişikliyi ilə bağlı olan bu qlobal tədbirə ev sahibliyi etmək istəyimizin olması faktı bizim iradəmizi nümayiş etdirir. Bizə buna görə hücum edilməməldi. Biz təqdir edilməliyik. Biz heç bir yanlış iş görməmişik, lakin qərar qəbul edilən kimi bizə qarşı dərhal əlaqələndirilmiş, konsolidasiya olunmuş və çox ədalətsiz hücum edildi. Əvvəlki illərdə Azərbaycanın qarşısında çoxlu hücumlar olmuşdu. Biz buna öyrəşmişik. Biz özümüzü müdafiə edə bilərik, lakin mən sizə sadəcə məlumat vermək istəyirəm ki, COP29-un Azərbaycanda təşkil edilməsi qərarı yekdil qərar beynəlxalq birliyin ölkəmizə hörmətinin əlamətidir və bizim tədbirə ev sahibliyi etmək, bu işə töhfə vermək istəyimiz yaşıl gündəliyimizi nümayiş etdirir.